Herkese salam, əziz izləyicilər. Trigonometrik funksiyalar mövzusunun ardını işləyəcəyik. 200-dən 200, təbii ki 48-ə qədər olan mövzuların izahını verəcəyim bu videomda. 201 nömrəli misal ilə davam edək. Y bərabər cosinus kvadrat x minus cosinus x funksiyasının qiymətlər çoxluğunu tapın. Baxın, y bərabərdir cosinus kvadrat x minus cosinus x. Bu funksiyanın qiymətlər çoxluğu. Cosinus x-ə hər hansı bir kvadratik funksiya kimi baxsa, cosinus kvadratik isə a 0-dan böyük olduğuna görə bu funksiyanın ən kiçik qiyməti ən kiçik qiymətini tapa bilərik. Onun ən kiçik qiyməti n bərabərdir mənfi b kvadrat minus 4ac bölünsün 4a şəklində olacaq. Bərabərdir mənfi b mənfi 1-dir, kvadratı müsbət 1 minus 4ac 4a-sı s-i yoxdur. Bax, görürsünüz, bunun s-i yoxdur. S-i 0-a bərabər olduğuna görə bu hasil 0-a bərabər olacaq. Bölünsün 4 bərabərdir mənfi 4-də 1. Deməli, ən kiçik qiymətin 4-də 1 qiyməti, ən böyük qiymətini isə n bərabərdir mənfi 1 qiymətini yerinə yazsaq, mənfi 1-in kvadratı minus mənfi 1. Baxın, x-lərin yerinə mənfi 1-in kvadratı minus mənfi 1 bərabər 1, mənfi 1, 1, plus 1 bərabər 2 almış olaraq. Deməli, bu funksiyanın qiymətlər çoxluğu, qiymətlər çoxluğunu soruşurdu. Mənfi 4-də 1, mənfi 4-də 1, 2 şəklində olacaq. Doğru cavab olacaq B variantı. 202 nömrəli misal. Y bərabər 1 bölünsün sin kvadrat x, plus 1 bölünsün cosinus kvadrat x. Funksiyasının qiymətlər çoxluğunu tapın. Bu funksiyanı biz bu şəkildə yaza bilərik. Baxın, y bərabər 1 bölünsün sin kvadrat x, plus 1 bölünsün cosinus kvadrat x bərabər. Bunu yaza bilərik ki, biz əslində, nədir? 1 plus kotangens kvadrat x, plus tangens kvadrat x şəklində yaza bilərik. Bərabər. 1, 1, 2, plus, kotangens kvadrat x, plus, tangens kvadrat x şəklində almış olduq. Ədədin özü ilə, bax, bu ədədin, kotangens və tangens x bir-birlərinə tərs funksiya olduğuna görə, ədədin özü ilə tərsinin qiymətlər çoxluğu həmişə mənfi sonsuzluq 2, yəni 2-dən böyük bərabər olur. Birləşir 2, müsbət sonsuzluq olduğuna görə, baxın, 2-dən kiçik və 2-dən böyük bərabər olduğuna görə. Burada ədədin kvadrat ilə tərsin kvadratı qiymətlər çoxluğu. Bax, burada kvadrat olduğuna görə mənfi sonsuzluq 2-ni götürə bilmərik. Biz yalnız 2 müsbət sonsuzluğu götürə bilərik. İndi nə edirik? Bunu tapdıq ki, biz 2 müsbət sonsuzluq, yəni kvadrat olduğuna görə. Bunun burasını bildik. 1 bərabər 1 bölünsün sinus kvadratı x, plus 1 bölünsün kosinus kvadratı x. Çoxluğu, baxın, y bərabərdir 2 plus 2 bərabərdir 4 alınır. Və y bərabər 2 plus müsbət sonsuzluq bərabərdir. Sonsuzluq olduğuna görə, bax, 4-ü görürsünüz, 2 plus 2 bərabər 4. Qiymətlər çoxluğu olacaq 4 müsbət sonsuzluq şəklində. 200 nömrəli məsələ. Y bərabər tangens x, y bərabər tangens x plus kotangens x funksiyasının qiymətlər çoxluğunu tapaq. Funksiyanın ən böyük və ən kiçik qiymətini tapmaqdan ötürü funksiyanın törəməsi tapılır. Törəmə 0-a bərabər edilir və böhran nöqtələri tapılmalıdır. X-lərin qiymətini funksiyada yerinə yazıb hesablayaq. Tangens alfa plus kotangens alfa. Baxın. Bunun yerinə kotangens alfanın yerinə yaza bilərik ki, tangens alfa plus 1 bölünsün tangens alfa. Çünki kotangens, tangens funksiyasının tərs olan bir funksiyadır. Onda tangens alfanı hər hansı bir x kimi qəbul edək. Qəbul etsək, onda x plus 1 bölünsün x şəklində almış olarak. Və bu funksiyanın törəməsini tapaq bərabər. Birincinin törəməsi sadəcə olaraq 1 plus 1 plus x-ə də nisbətin törəməsi kimi. Mənfi x kvadratı 1 bölünsün x kvadratı şəklində olacaqdır. Çünki mənfi x kvadratı, məxrəcin kvadratı, birincinin kvadratı, yəni sürətin törəməsi, sürətin törəməsi 0 verir, minus sürət vurulsun məxrəcin törəməsi. Sürət məxrəcin törəməsi 1 verir, minus olduğuna görə mənfi qarşıya keçir. Yəni bu oradan gəldi. 1 plus o da bərabərdir, 1 minus 1 bölünsün x kvadratı alınır. Deməli, dedik ki, böhran nöqtəsi tapılır, 0-a bərabər edilir. 1 bölünsün x kvadrat bərabər 0, onu da alırıq ki, 1 bölünsün x kvadrat bərabərdir
1, x kvadratı buradan bərabərdir 1 alırıq. Deməli, x bərabər müsbət mənfi 1 qiymətini tapmış oluruq. Onda f mənfi 1, f mənfi 1 bərabərdir. Bax, burada bunların yerinə mənfi 1 qoyuram. Mənfi 1, pi diyoruz, mənfi 1 bərabərdir. Mənfi 2, f1, f1 də bərabərdir. 1 plus 1 bərabər 2 olar. Deməli, onda bu funksiyanın qiymətləri çoxluğu, bax, mənfi 2 aldıq, düz deyilmi? Qiymətlər çoxluğu y, y bərabərdir. Mənfi sonsuzluq, mənfi 2 birləşir. 2 müsbət sonsuzluq şəklində olacaq. Funksiya mənfi aralıqda ən böyük qiyməti, müsbət aralıqda isə ən kiçik qiyməti alacaqdır. Doğru cavab olacaq 203 D variantı. Sonra 204 nömrəli məsələ. 204 nömrəli məsələdə deyilir ki, ifadələrdən hansı ifadənin qiyməti müsbətdir? Baxın, ilk öncə birinciyə baxaq. Mənfi 2 var burada. Mənfi 2 üstü 99. Üstü tək olduğuna görə, deməli, bu ifadə mənfi 2 üstü 99 mənfi ədəd olacaq. Mənfi, bax, buraya yazırıq. Mənfi vurulsun. Birinciyə baxırıq. Kosinus 120 dərəcə, ikinci rübün bucağı olduğuna görə mənfi olacaq. Sinus 230 dərəcə, üçüncü rübün bucağı olduğuna görə mənfi olacaq. Mənfi vurulsun, mənfi vurulsun, mənfi. Diqqətən baxaq. Bunlar ikisi müsbət edəcək. Müsbəti də mənfiyə vursaq, cavab mənfi alırıq. Deməli, birinci deyil. İkinci, mənfi 299, indi ikinciyə baxırıq. Mənfi 2 üzəri 99 dedik, mənfi də deyilir, mənfi. Minus sinus 120 dərəcə. Sinus 120 dərəcədə aldığı qiymət müsbətdir. Mənfi 299 böyük ədəddir. Sinus 120 dərəcədə isə alır. Deməli, kosinus, sinus 60 dərəcənin qiymətini. O da eləyəcək. Kök altında 3 bölünsün 2. Deməli, mötərizə şəklində. Vurulsun, kosinus 60 dərəcə isə müsbətdir. Deməli, bu daha böyük ədəd olduğuna görə cavab mənfi olacaq. Mənfi. Bax, bu mötəzənin içərisi mənfi olacaq. Mənfini müsbətə vursaq, biz yenə də mənfi cavab alası oluruq. Üçüncü misala baxaq. Kosinus 230 dərəcə. Kosinus 230 dərəcə üçüncü rübün bucağı olduğuna görə işarəsi mənfi. Plus sinus 240 yenə mənfi işarəsi. Mənfi 299 dedi ki, üstü tək olduğuna görə işarəsi mənfi. Bölünsün mənfi. Bərabər. Mənfi üzərinə mənfi gəlsək, mənfi, onu da mənfiyə bölsək, bərabər müsbət almış olur. Deməli, 204 doğru cavab olur. D variantı. 205-də bu tipdə məsələdir. Özünüz rahatlıqla həll edə bilərsiniz. 206 nömrəli məsələ. Y bərabərdir. 2 sinus kvadratı 2, kosinus kvadratı 2. Nə soruşur? Funksiyanın qiymətlər çoxluğunu tapın. Baxın, görürsünüz, mən necə də haradasa tanış bir düsturdur. Yəni, o dəqiqə özünüzü itirməyin ki, burada kvadrat var, mən nə inə bilərəm? Həm sinus var, həm kosinus var. 2, sinus kvadratı 2, kosinus kvadratı 2. Yenə deyirəm, əgər birbaşa, məsələn, mən bunu sinus kvadratı 2, 2 bölünsün 2 kimi yaza bilərəm. Amma siz bunu edə bilmirsinizsə, biraz, yəni, ataq. 2, sinus 2, kosinus 2 vurulsun. Sinus 2, kosinus 2. 2, sinus kvadratı 2, kosinus kvadratı 2. Mən alıram buradan. Bərabər. Birinci ifadə mənə verəcək sinus 2x vurulsun. Bax, bu ifadəni 2-yə vurub 2-yə bölsəm, 2 sinus 2 kosinus 2 və 2-yə bölsəm, yəni bu hasil dəyişməyəcək. Bərabər. Sinus 2x vurulsun. Sürət mənə sinus 2x verəcək, bölünsün 2. Deməli, mən nəticədə alıram ki, 2-də 1 sinus kvadratı 2x. Baxın, görürsünüz, mən bu ifadəni aldım. 2-də 1, sinus kvadratı 2x. Qiymətlər çoxluğunu soruşur, düz deyilmi? Kvadrat olduğuna görə 0 və 1 aralığında qiymətlər alacaqdır. Onda biz nə edirik? Bir dəfə y-ə 0 qiyməti veririk, 2-də 1 vurulsun 0 bərabər 0. Bir dəfə isə 1 qiyməti veririk. Y-ə 1 bərabərdir, 2-də 1 vurulsun 1 bərabər 2-də 1. Deməli, qiymətlər çoxluğu 0 və 2-də 1 arasında olan ədədlər olacaq. 206 olacaq C variantı. 207 də asan bir məsələdir. Bax, bunu kosinus kvadratı 2 plus sinus kvadratı 2-in mötəzə kvadratı minus. Kosinus kvadratı 2 minus sinus kvadratı 2-in mötəzə kvadratıdır bu. O da eləyəcək kosinus ümumiyyətlə 2x. Kosinus 2x yenə 0, 1 kvadrat olduğuna görə kosinus, bunu edeyim.
307. Kosinüs 4 minus çi kosinüs kvadrat 8 vurulsun sinüs kvadrat 8 plus sinüs 4. Ben bunu yazabilirim ki y beraberdi. Kosinüs kvadrat 8 minus sinüs kvadrat 8 şeklinde yazabilirim. Ve bunun tabii ki kvadratı. Ondan sonra ne inebilirim? Demeli. Mən bu yolla geçsəm biraz uzun həll olacaq. Başqa bir yol deneyə bilərəm. Y bərabər kosinus 4x minus 2 kosinus kvadrat x vurulsun sinus kvadrat x plus sinus 4x. Sinus 4x. Bərabərdir. Bərabər. Nə edə bilərəm? Sinus kvadrat x plus kosinus kvadrat x. Eyniliyindən istifadə edəcəm. Bərabər bir eyniliyindən istifadə edin. Görüm. Alına biləcək mi? Hər tərəfin kvadratı yüksəldirəm. Onda sinus kvadratı 2 plus kosinus sinusu 4x plus kosinusu 4x plus 2 sinus kvadratı 2 kosinus kvadratı 2 bərabər 1. Bax, buradan bunu aldım. Onda sinus üstü 4x plus kosinus üstü 4x bərabər de 1 minus. Bunun da bərabərliyini sağ tərəfinə keçirsən bu ifadəni. 2 sinüs kvadratı 2x kosinüs kvadratı x şeklinde almış olarım. Ümumiyyətlə bizim verilmiş bu ifadəmizdə sinüs 4x kosinüs 4x bu cəmin əvəzinə bunu yaza bilərəm. Onda y bərabərdir 1 minus 2 sinüs kvadratı 2x kosinüs kvadratı 2x. Düz deyil mi? Bəli, düzdür. Minus 2 kosinüs kvadratı 2x sinüs kvadratı 2x. Bərabər almış olaraq ki 1 minus 4 sinüs kvadratı 2x kosinüs kvadratı 2x. Bu şəkildə almış olaraq. 4 sinüs kvadratı 2x vurulsun kosinüs kvadratı 2x də bizə verəcək bərabərdir 1 minus sinüs kvadratı 2x. Sinüs kvadratı 2x verəcək. Onu da tapdıq deməli biz. 1 minus sinüs kvadratı 2x. 1 minus sinüs kvadratı 2x isə bizə bax, bu ifadədə bizə verəcək kosinüs kvadratı 2x. Kvadrat olduğuna görə 0, 1 parçasında təyin olunacaq. Elə zaten bizdən də nəyə soruşurdu? Qiymətlər çoxluğunu soruşurdu. Tapdıq 0, 1. Bax, bunun həlli bu şəkildə oldu. Yəni, bax, həlli buradan bura qədər gəldi. Yaxşı ki, elədim. Biraz qarma qarışıq misal idi. 208 nömrəli məsələ. Funksiyanın qiymətlər çoxluğunu tapın. Funksiyanın qiymətlər çoxluğunu tapaq. 208 nömrəli məsələdir. Y bərabərdir. 2 plus pi bölünsün 10. Aksinus 4x minus 1. Aksinus, ümumiyyətlə, aksinus funksiyasının qiymətlər çoxluğu. Mənfi pi bölünsün 2 və pi bölünsün 2 parçasının təyin olunduğuna görə onda bu funksiyanın, ümumiyyətlə bu funksiyada mənfi pi bölünsün 2 və pi bölünsün 2 parçasında təyin olunacaqdır. Y bərabərdir. 2 plus 10 bölünsün pi vurulsun. İlk öncə mənfi pi bölünsün 2 yazıram. Mənfi pi bölünsün 2. İxtisar gedəcək. 5 da bərabər 2 minus 5 bərabər mənfi 3 alınır. Y bərabərdir. İndi isə pi bölünsün 2 qiymətini yerinə yazıram. Plus 10 bölünsün pi vurulsun, pi bölünsün 2. 5 qalacaq, 2 plus 5 bərabər 7. Deməli, qiymətlər çoxluğu mənfi 3, 7 olacaq. 209 nömrəli məsələ. Y bərabərdir, 8 bölünsün pi, artı kosinus 2x plus, vərəqim doldu, 2x plus 7 minus 5 funksiyasının qiymətlər çoxluğunu tapın. Ümumiyyətlə, kosinus funksiyası da qiymətlər çoxluğu 0 pi aralığında qiymətlər aldığına görə ilk öncə, 209-da, y 0 qiymətini yazsaq, 8 bölünsün pi vurulsun 0 minus 5 bərabərdir. Bu ümumiyyətlə 0 eləyəcək. Mənfi 5 və pi qiymətin yerinə yazsaq pi bərabərdir. 8 bölünsün pi vurulsun. Arkosinus 2x plus 7 yerinə ümumiyyətlə pi yazıram. Minus 5 bərabərdir. 3 almış olaram. 8-dən 5, 3. Deməli, bu funksiyanın qiymətlər çoxluğu olacaq. Mənfi 5, 3 parçasında olan qiymətlər. 210 nömrəli məsələ. 210 nömrəli məsələ ulduzlu məsələdir. 2 minus kosinus kvadratı alfa minus kosinusu 4 alfa vurulsun. 1 plus kotanjens kvadratı alfa ifadəsinin ən kiçik qiymətini tapın. Tapaq.
3 önceki sağlığında düzgün yazalım. 2 minus kosinüs kvadratı alfa minus kosinüsü 4 alfa alfa vurulsun. 1 plus kotanjens kvadratı alfa beraber. 1 minus kosinüs, bak bu içini parçalara ayırırım. 1 minus kosinüs kvadratı alfa ve plus 1 minus kosinüsü 4 alfa şeklinde. Hakikaten bunun amortizlerini atsak 2 minus kosinüs kvadratı alfa minus kosinüsü 4 alfa almış olarak. Vurulsun. Demek onu da vururuz. 1 plus kotanjens kvadratı alfanda olduğu için saklayırız beraber. 1 minus kosinüs alfa bize sinüs kvadratı alfanı verir. Demek onun evzine yazırız ki ne yazırız? Dəqiqə. 1 minus kosinüs kvadratı alfa. Ya da bunu olduğu için saxlayayım. Hələ sinüs kvadratına keçməyim. Plus 1 minus kosinüs 4 alfa. Yazıram 1 minus kosinüs kvadratı alfa. 1 plus kosinüs kvadratı alfa şeklinde. Yəni elə bir 1'in kvadratı və a kvadratı minus b kvadratı düsturu kimi də. A minus b, a plus b şeklinde. 1 plus kotanjens kvadratı alfa bərabərdir. Hər tərəfdə bir deməli ümumilikdə 1 plus kotanjens kvadratı alfa. Bak, bu ifadə də bizə verəcək. 1 minus kosinüs kvadratı alfa plus 1 minus kosinüs kvadratı alfa 1 plus kosinüs kvadratı alfa vurulsun. 1 plus kotanjens kvadratı alfa bizə verəcək. 1 bölünsün sinüs kvadratı alfanı. Yəni ikisi. Sinüs kvadratı alfanı verəcək. Bərabər. Nəyindir indi? İndi 1 minus kosinüs kvadratı alfanı çeviririk. 1 minus kosinüs kvadratı alfa sinüs kvadratı alfadır. Plus sinüs kvadratı alfa vurulsun. 1 plus kosinüs kvadratı alfa vurulsun. 1 bölünsün sinüs kvadratı alfa bərabər. Baxın, buradan sinüs kvadratı alfanı ortak vurğu mötəzi xaricinə çıxardıram. Bu da qalacaq. 1 plus kosinüs kvadratı alfa vurulsun, 1 bölünsün sinüs kvadratı alfa. Sinüs kvadratı alfalar bir-birinə ixtisar gedəcək. Qaldı burada nə qaldı? 2 plus kosinüs kvadratı alfa qaldı. Bu funksiya bunun deyir ən kiçik qiymətini tapın. Ümumiyyətlə qiymətlər çoxluğu kvadratik funksiya olduğuna görə 0-1 aralığında alacaq. 0 qiymətin yerinə qoysaq 2 plus 0 bərabər 2 almış oluruq. 1 qiymətin yerinə qoysaq 2 plus 1 bərabər 3 almış oluruq. Deməli ən kiçik qiymət olacaq. Doğru cavab 2. 211. N bərabərdir. 1 bölünsün sinüs alfa minus sinüs alfa. Və N bərabər 1 bölünsün kosinüs alfa, alfa minus kosinüs alfa olarsa sinüs 2 alfanı, 2 alfanı N və N ilə ifadə edin. Ümumiyyətlə, M-i biraz daha da sadələşdirək. 1 bölünsün sinüs alfa minus sinüs alfa isa. Elə sinüs alfaya ortak məxrəc gətirək. 1 minus sinüs kvadratı alfa olsun. 1 minus sinüs kvadratı alfa bizə kosinüs kvadratı alfanı verəcək. Bölünsün sinüs alfa. Bu bizim M-in qiymətimiz. İndi N-i yazaq. N bərabərdir. 1 bölünsün kosinüs alfa minus kosinüs alfa bərabər. Kosinüs alfaya ortak məxrəc gətirsək, 1 minus kosinüs kvadratı alfa da bərabərdir. Bu da bizə sinüs kvadratı alfanı verəcək. Sürət. Bölünsün kosinüs alfa. Sinüs 2 alfanı. Sinüs 2 alfa bərabərdir. Sinüs 2 alfanı N ve N ile ifade edin. Beraber 2 sinüs alfa vurulsun kosinüs alfa olduğunu bilirik. Düz değil mi? Bəli, bilirik. Onu da, bak bu ifade beraber değil mi M? Baxın, burada ne aldıq? Kosinüs kvadratı, kosinüs kvadratı alfa bölünsün sinüs alfa beraberdi. Tapdıq, bölünsün sinüs alfa beraberdi M. M ile ifade edin deyir de. Burada mən sinüs alfanı tapa bilərəm. Yox, üzr istəyirəm. Sinüs alfanı tapmayım. Ümumiyyətlə burada M-in sadəcə M-in hasilini, bu ikisinin hasilini tapmalıyam. M-in bərabərdir kosinus kvadratı alfa bölünsün sinüs alfa vurulsun sinüs kvadratı alfa bölünsün kosinus alfa. Sinüs alfa kvadrat kosinus alfa kvadrat bərabərdir kosinus alfa vurulsun sinüs alfa. Deməli M-in hasili mənə kosinus alfa vurulsun sinüs alfanı verdi. İndi bax bu bərabərlikdən istifadə edirəm. Sinüs 2 alfa bərabərdir 2 sinüs alfa vurulsun kosinus alfa. O da bərabər 2. Sinüs alfa kosinüs alfanın əvəzinə baxın kosinüs alfa. Mən elə M-i yaza bilərəm. 2 M N.
Doğru cevap olacaq 2MN 211 A variantı. 212. Yəni burada sondakılar misallar elə bir misallardır ki, yəni oxşar misallar yoxdur. Yəni məcburam ki onların hər birini tək-tək işləyim. 212 nömrəli. Arksinus A plus arkosinus A plus arktangens A ifadəsinin ən kiçik qiymətini tapın. Arksinus A plus arkosinus alfa plus arktangens alfa. Ümumiyyətlə arksinus alfa arksinus A plus arkosinus A bərabərdir bizə pi bölünsün 2 verir. Və mənfi bir parçasında arktangens alfanın ən kiçik qiyməti arktangens, baxın, arktangens mənfi 1 bərabər mənfi pi bölünsün 4 olduğunu yəni nəzərə alsaq, onda ən kiçik qiyməti mənfi 1, mənfi 1 alır, mənfi pi bölünsün 4. Onda bu ikisinin yerinə yazaram pi bölünsün 2 və arktangens alfanı da əvəzinə yazaram. Minus pi bölünsün 4. Bərabərdir 4-də 2 pi. 2 pi-dən 1 çıxsam pi. Doğru cavab olacaq. Pi bölünsün 4. 212 D variantı. 213. Bərabərliklərin hansılar doğru ola bilməz? Birinci. Sinus alfa bərabərdir. 1 bölünsün. Kosinus 10 dərəcə. Kosinus 10 dərəcə. Müsbət qiymətdir və 0-dan böyükdür. 1-dən kiçikdir. Bunu bilirik. Ümumiyyətlə, kosinus 10 dərəcə kəsr ədəd olduğuna görə 1 bölünsün kosinus 10 dərəcə, 1 bölünsün kosinus 10 dərəcə 1-dən böyük olacaq. Kəsr ədəddir və 1-dən böyük. Amma sinus alfa 1-dən böyük ola bilməz. Ona görə 1 doğru deyil. 2. Sinus alfa n bölünsün n plus n. Burada deyir ki, n müsbət, n də 0-dan böyük müsbət ədəd olarsa. Ümumilikdə 0 kiçikdir. Üzr istəyirəm. N bölünsün. N plus N kəsri 0-dan böyük, 1-dən kiçik olduğuna görə onda sinus alfa bərabər N bölünsün. N plus N ola bilər. Çünki bizə şərtdə deyilir ki 0-dan böyük və hər ikisi 0-dan böyükdür. Görsə, hər ikisi 0-dan böyükdür. 0-dan böyükdür, 1-dən kiçik şərtini qoyduqda deməli sinus alfa N bölünsün, N plus N ola bilər. 2 doğrudur. Doğru ola bilməz deyir. Birinci biri tapdıq. İndi 3-ə baxaq. Kosinus alfa bərabərdir. 4-ün üzərindən kök altına 82 minus 4. O da bərabər. Kosinus alfa bərabərdir. 4-ün üzərindən kök altında 82 minus 4. Təqribən 4-ün üzərindən kök altında 82-dən çıxacaq. 3 tam onda 1 minus 4 bərabərdir. 3 tam onda 1-dən 4 çıxanda 0 mənfi 0 tam onda 9. Kosinus alfa isə kosinus alfa burdan alırıq ki mənfi 0 onda 9. Kosinus alfa dedik ki mənfi 1 və müsbət 1 aralığında qiymətlər aldığına görə mənfi 0 onda 9 ala bilər. Deməli 3 doğrudur. Harada ki, bax cavablarda harada ki 1 və 3 var atırıq. Bax A variantı getdi. D variantı getdi 3 var. E variantı getdi 3 var. C variantı getdi 3 var. Deməli 1, 4, 5 doğru ola bilməz. Bax testdə bu şəkildə düşdükdə yanlış olanları variantdan silin, yerdə qalan variant sizin doğru cavabınız olacaq. Sizə lazım olan variant olacaq. Bu şəkildə bir az da vaxt əldə etmiş olarıq. 214 nömrəli məsələ. 214 nömrəli məsələdə deyilir ki, y bərabərdir 10 kosinus kvadratı x minus 6 sinus x kosinus x plus 2 sinus kvadratı x funksiyasının ən böyük qiymətini tapın. İlk öncə bu ifadəni bir az sadələşdirək. Y bərabərdir 10 kosinus kvadratı x minus 6 sinus x kosinus x plus 2 sinus kvadratı x bərabər. Nəyəyək? Bunu nəyə bilərik? Bunu yaza bilərik ki, 2 kosinus kvadratı x plus 8 kosinus kvadratı x şəklində minus 6 sinus x kosinus x və plus 2 sinus kvadratı x şəklində bərabər. Sinus kvadratı x, kosinus kvadratı x bizə 1 verir. Düz deyilmi? Bəli, düzdür. Və hər birində 2 olduğuna görə 2 vurulsun 1, yəni ümumilikdə 2 şəklində alınacaq. 2 plus, bax bu ikisinin cəmi
2'lerin mütevazı karını çıxarsa kosinus kvadrat alfa plus sinus kvadrat alfanı verəcək. Bu da verəcək bizə 1. 2-ni 1'e vursaq 1. Yəni bu ikisinin cəmi bizə 2 verəcək. 2-ni 1'e vursaq 2. 2 üstə gələk 8 kosinus kvadratı 2 minus 6 6 sinus x kosinus x-i də 3 vurulsun 2 sinus x kosinus x şəklində yaza bilərəm. Bərabər. Nə qaldı bizdə? 2 plus kosinus kvadratı. 2 plus 8 kosinus kvadratı 2. 8 kosinus kvadratı 2 minus 2 sinus x kosinus x düsturdur. 3 sinus 2x-i verdi bizə. Bax, bu şəkildə aldıq. Dərəcəni aşağı salma düsturundan istifadə edək. Ümumiyyətlə, kosinus kvadrat x bərabərdir. 1 plus kosinus 2x bölünsün 2-yə bərabərdir. Bu düsturu yadımıza saxlayaq. Və bu düsturu burada gətirib, bax, burada gətirib tətbiq edək. Yeni bir vərək götürün. Tətbiq edək. Onda 2 plus 8 vurulsun. 1 plus kosinus 2x bölünsün 2 minus 3 sinus 2x almış oluruq. Bu da bərabərdir. 8 ilə 2 ixtisar geçsə 4. Onda burada qalacaq 2 plus 4 plus 4 kosinus 2x minus 3 sinus 2x. Bərabər. Ümumilikdə almış olarıq ki 6 plus 4 kosinus 2x minus 3 sinus 2x şəklində almış olarıq. Bu funksiyanın qiymətlər çoxluğu yadınızda da demişdim ki baxın, dərəcələri eynidir. Sinus 2x, 2x. Mənfi kök altında a kvadrat plus b kvadratı kök altında a kvadrat plus b kvadrat şəklində tapılır. Deməli, nə edirik? Onda bunun qiymətlər çoxluğu olacaq. 4-ün kvadratı 16, 16-ın üstə 9 gəlsə 25, kök altında mənfi 5, 5 olacaq. Onda, amma burada 6 da var da, düz deyilmi? 6 plus var. Deməli, bunun qiymətlər çoxluğu olacaq. 6-ın üzərinə mənfi 5 gəlsək 1, 6-ın üzərinə 5 gəlsək 11. Ümid edirəm, başa düşdünüz. 1-11. Ən böyük qiymətini soruşur. Hə, ən böyük qiymətini soruşur. Ən böyük qiyməti 11. Elə bildim, mən qiymətlər çoxluğunu soruşur. 214 D variantı. Növbəti misal keçis alırıq. 215. Münasibətlərdə hə, 215. Bir anda olur. Yəni, həqiqətən, riyaziyyatla çox məşğul olan insanlarda hamını deyə bilmərəm. Mən özümdən götürürəm. Bir anda insanın həqiqətən beyni donur. Yəni, bir anlıq, bir saniyəlik, bir iki saniyəlik sükut olur. 215 nömrəli məsələ. Münasibətlərdən hansılar heç bir alfa üçün ödənmir? A böyük 0, böyük böyük və A və B müsbət ədədlər deyir. Baxaq, birincə baxaq. Sinus alfa bərabərdir. A plus B bölünsün 2 kök altında AB. A böyük B, B böyük də 0-sa, A'ya bərabər bir qiymət, B'ya bərabər bir qiyməti qoyuram. Yəni, özümdən qoyuram. Birinci, baxın, sinus alfa bərabərdir. Sinus alfa bərabərdir. A plus B, 2 kök altında AB. A plus B 2, 2 vurulsun 1 bərabərdir. 2 bölünsün 2 bərabər 1. Ödənir. Çünki sinus alfa bir qiyməti ala bilər. Bizə soruşur, ödənmir. Yəni, bir deyil. Cavablarda bir olan variantları silirik. D variantı. Sonra, kosinus alfa bərabərdir. Kosinus alfa bərabərdir. 2 kök altında AB bölünsün A plus B. Amma 2 qiymətində ödənilirmi? Bir dəqiqə 2 qiymətində baxaq görək. A bərabər 2, B bərabərdir A. Mən burada heç mənə demirsiniz ki, A və B-nin qiymətini məlumə siz bərabər götürmüşsünüz. Olmaz. A və B, A fərqlidir, B şərti verilibdir. Görsünüz, necə də böyük, çobudcasına bir səhvə yol verdim. A bərabər 1 olsun, B bərabər 2 olsun. Onda birinciyə baxaq. Sinus alfa bərabərdir. A plus B, kök altında 2, kök altında AB bərabər. A plus B, 1 plus 2, kök altında 2. Bu da bərabərdir. 3 bölünsün, 2, kök altında 2. Kök altında 2-dən təqribən çıxacaq 1,4. 2-ni 1,4-də vursaq, 2 bölünsün. 2-ni 1,4 vursaq 2,8 o da bərabərdir
kəsin sürət məxrəcini hər tərəfdən ona vursaq 28-də 30 eləyəcək bu. 2-yə ixtisar aparsaq 14-də 15 eləyəcək. 15-i 14-də bölsək biz 1 tam neçəsi alırıq? Yəni gəlin burada baxın bölək sizin üçün. 15 bölünsün 14, 15 bölünsün 14. Bir dəfə çıxıram 14. 10-da 4-də yoxdur. 0 dəfə 100-də 4, 8, 7 dəfə ola bilər 7 dəfə. 7-dən 4 28 də 2 yadda. 7 2 yadda 9 98 20. Nəsə bir tam %7. Təqribi bir tam %7 aldıq. Baxın bir tam %7. Dedik ki, sinüs alfa mənfi 1 və 1 arasında qiymət ala bilər də. Yəni birdən böyük ola bilməz. Bu isə birdən böyükdür. Deməli bir ödənmir. Bir ödənmədi. Ödənmədi. İndi ikinciyə baxaq. Kosinus alfa. Kosinus alfa bərabər ikinciyə baxırıq. 2 kök altında AB, 2 kök altında AB bölünsün A plus B. Yenə A'nın bir qiymətini, B'nin 2 qiymətini. 2 kök altında 2 bölünsün 3. 2 kök altında 2'dən təqribən 1,4 çıxacaq. 2 tam 10,8 bölünsün 3 də bərabərdir. 28-də 30. 28-də 30-da böləndə 0 tam neçəsə bir ədəd düşdüyünə görə, kosinus alfa mənfi 1 və 1 arasında yerləşdiyinə görə 0 tam neçəsə bir ədəd ala bilər. Yəni bu ödəndi. 2 ödəndi. Harada ki 2 variant görürük, onları çıxarıq. A getdi, D getdi ki, hələ ki A və D variantı ola bilməz. Daha sonra 3-cüyə baxırıq. 3-cüdə nə deyir? Tangens alfa bərabərdir A plus B bölünsün. Tangens alfa bərabərdir A plus B bölünsün. 2 kök altında A, B bərabər. 3 bölünsün 2 kök altında 2 də bərabər. Təqribən aldıq. Buradan bir tam %7. Tangens alfada istənilən qiymət ala bilər deyə. Yəni 3 doğrudur. 5-ə baxaq bir də sonda. Tangens alfa plus kotangens alfa bərabər kök altında 2. Bunlar bir-birinə tərs funksiya olduğuna görə tərs funksiyaların cəmi 2 və 2-dən böyük ədədlər alınmalıdır. Yəni 2-dən kiçik ədəd alına bilməz. Amma burada deyir ki, 2 tərs funksiyanın cəmi kök altında 2. Yəni kök altında 2 bilirsiniz nə deməkdir? 1 tam 10-da 4 demək. Təqribən 1 tam 10-da 4 alıb. Amma 1 tam 2 və 2-dən böyük ədədlər ala biləcəyinə görə 5 də ödənmir. Deməli ödənmədi. 1 bir də 4 var. 4 qaldı. Deməli 5 də ödənmədi. 4-də baxaq. Sinüs alfa plus kosinus alfa vurulsun tangens alfa bərabərdir 2 deyir. İndi baxaq. Sinüs alfa plus kosinus alfa. Kosinus alfa vurulsun tangens alfa. Tangens alfanı da açsam sinüs alfa bölünsün kosinus alfa şəklində getsə bərabərdir 2 sinüs alfadır. Düzdür. 2 sinüs alfa sinüs alfa 2 sinüs alfa. Aha. Sinüs alfa mənfi 1 və 1 aralığında qiymətlər ala biləcəyinə görə bu heç vaxt 2 qiymət ala bilməz. Ona görə bu da ödənmədi. 1, 4, 5, 215 olacaq. Doğru cavab Y variantı. 216 keçid aldıq açıq tipli suallara. 3 vurulsun. 1 minus sinüs alfa, kosinus alfa, tangens alfa, plus 3 sinüs kvadrat alfa, plus 2. İfadəni sadələşdirin. 3 vurulsun. 1 minus sinüs alfa vurulsun, kosinus alfa, tangens alfanı sinüs alfa bölünsün, kosinus alfa şəklində yazıram. Plus 3 sinüs kvadrat alfa, plus 2. Bərabər. Kosinus alfa ixtisar gedəcək. 3 vurulsun. 1 minus sinüs kvadrat alfa, plus 3 sinüs kvadrat alfa, plus 2 qalacaq. Bərabər. 3 minus, mötəzən vurub açırıq. 3 sinus kvadrat alfa, plus 3 sinus kvadrat alfa, plus 2 bərabər. Sinus kvadrat alfa müsbət və mənfi islah olunacaq. 3-ün üzərinə 2 gəlsək, doğru cavab olacaq 5. 217-də bu tipdə məsələdir. 218 nömrəli məsələ. 218. 2 sinus alfa vurulsun, kosinus alfa vurulsun, tangens alfa plus 1. İfadənin ən kiçik qiymətini tapın. Tapaq. İlk öncə sadələşdirək. 2 sinus alfa vurulsun, kosinus alfa vurulsun, tangens alfanı nə cür yaza bilərik? Yaza bilərik ki, bu tangens alfanı sinus alfa vurulsun, kosinus alfa plus 1. Kosinus alfalar ixtisar gedəcək, bərabərdir. 2 sinus kvadrat alfa plus 1. İfadənin ən kiçik qiyməti. Bu ifadə kvadrat olduğuna görə, sinüs kvadrat olduğuna görə, 0 və 1 aralığında qiymətlər alacağına görə 0 qiymətini yazsaq. 2-ni vururuq 0-a, üzərinə 1 gəlirik. 0, 1. 2-ni və 1 qiymətini yerinə yazsaq. 2 vurulsun, 1 plus 1. 2-ni 1-ə vururuq. 2 üzərinə 1 gəlirik, 3. Deməli, ən kiçik qiyməti 1, ən böyük qiyməti 3-dür. Bizdən ən kiçik qiymətini soruşduğuna görə doğru cavab olacaq B variantı. 219 da bu tipdə məsələdir. 220 nömrəli məsələ. 220 nömrəli məsələdə deyilir ki, kosinus 69 bölünsün. Kosinus 69-u mən yaza bilərəm. Sinus 30 vursun, sinus 7 dərəcə.
Kosinus 60. Kosinus 69. Sinüs 30 dərəcə 2 təbir şəklində yazsam 2 qalxacaq məxrəcə. Bax bura 2 təbir yazsam 2 sürətə qalxacaq. Məxrəcdən sürətə. Bölünsün sinüs 7. Minus. Kosinus 60-ın yerinə yenə 2 təbir yazsam 2 qalxacaq sürətə. 2 sinüs 69 bölünsün kosinus 7 dərəcə. Bərabər. Kosinus 7-yə ortaq sinüs 7 kosinus 7-yə ortaq məxrəc gətirsəm, deməli sinüs 7 vurulsun kosinus 7 dərəcə. 2 kosinus 69 vurulsun kosinus 7 dərəcə minus 2 sinüs 69 2 sinüs 69 vurulsun sinüs 7 dərəcə. Bu da bizə düsturu xatırladır. Sinüs 7 vurulsun kosinus 7. Bunu olduğu kimi yazıram. Kosinus 69 plus 7. 69'un 7 gəlsə 76. Kosinus 76 dərəcə 2. Kosinus 76 dərəcə almış olaram. Bərabər. Baxın, sinüs 7, kosinus 7. Bu hansı düsturdur? Bu düsturun açılışıdır. Bax, buradan yazım. Kosinus alfa, alfa plus beta bərabərdir. Kosinus alfa, kosinus beta minus sinüs alfa, sinüs beta'nın açılışıdır. Bax, bu düsturun açılışıydı bu, mən yazdığım. Bu düsturu yazmışlar. Mən sadəcə bu düsturu gətirdim. 69-un üzərinə 7 gəldim. 76. İkiləri də təsəvvür edin ki, ortaq şeyə çıxarmışdım da. Yəni, mötəzə xaricdən çıxarmışdım. Mötəzə xaricdən çıxarsa burada silinəcək. Burada bir mötəzə olacaq. Mötəzəni daxil elədi. Kosinus 76. 2-yə də vurdum. 2 vurulsun kosinus 76 dərəcə. Sinus 7 dərəcə vurulsun kosinus 7 dərəcə. Bunu düstura oxşuyur. 2-yə vurub 2-yə bölsən həm də 2 sinus 7 vurulsun kosinus 7 bölək 2 yazsam sürətdə 2 kosinus 76 dərəcə bərabər. Bizə nə verəcək? Bax, buradan qeyd edirəm. 2 sinus 7 kosinus 7 sinus 14 dərəcəni verəcək. Yəni sinus 2 alfa. Sinus 2 alfa 7-ni 2-yə vursa 14 dərəcə və bu 2 də yuxarı qalxacaq. Verəcək bizə 4. 2-ni 2-yə vursaq 4. 4 vurulsun kosinus 76 dərəcə. O da bərabərdir. Kosinus 76 dərəcəni yaza bilərik. Kosinus 90 minus 14 dərəcə. Bölünsün sinus 14 dərəcə bərabər. 4 vurulsun. Kosinus 90 pi bölünsün 2 olduğuna görə adı dəyişəcək. Sinus 14 bölünsün. Sinus 14. Sinus 14-lər ixtisar getsə və ən nəhayətində biz cavabı almış oluruq 4. Bu qədər asan. 224 tapdıq. 221-i bu tipdə özünüz həll edərsiniz. 222 nömrəli məsələ. Tangens alfa bölünsün 2 bərabər 2 olarsa 4 sinüs alfa minus 2 sinüs kvadratı. 2 sinüs 2 alfa bölünsün 4 sinüs alfa plus 2 sinüs 2 alfa. İfadəsini deyil, qiymətini tapın. Nə edirəm? 4 sinüs alfa minus 2 sinüs 2 alfanı açıram. Vurulsun 2 sinüs alfa vurulsun kosinus alfa. Eləcə də məxrəcdə. 4 sinüs alfa plus 2 vurulsun 2 sinüs alfa vurulsun kosinus alfa. O da bərabərdir. Bu da qalacaq. 4 sinüs alfa minus 2-ni 2-yə vursaq. 4 sinüs alfa vurulsun kosinus alfa. 4 sinüs alfa plus 4 sinüs alfa vurulsun kosinus alfa bərabər. Hər birində 4 sinüs alfa var. Yəni 4 sinüs alfanı mötəzə xaricdən çıxardıram. 1 minus kosinus alfa. Bu da qalacaq. 4 sinüs alfanı çıxarsam məxrəcdə 1 plus kosinus alfa. 4 sinüs alfalar ixtisar gedəcək. 1 minus kosinus alfa, 1 plus kosinus alfa düsturdur. Bizə kotangens kvadratı alfa bölünsün 2-ni verir. Yox, üzr istəyirəm. Tangens. Bir anda düsturları da qarışdırdım. Tangens kvadratı alfa bölünsün 2-ni verir. Bax, 1 minus kosinus alfa, 1 plus kosinus alfa bizə tangens kvadratı alfa bölünsün 2-ni verir. Əgər sürətdə 1 plus kosinus alfa bölünsün 1 minus kosinus alfa olsaydı. O zaman kotangens kvadratı alfa bölünsün 2-ni verərdi bizə. Tangens kvadratı alfa bölünsün 2. Bizə tangens alfanın qiymətini veribdi. 2-dir. Yəni 2-nin kvadratı olacaq. Bərabərdir. 4. Doğru cavab olacaq. 4. 223-də bu tipdə məsələdə çox asandır. Həll edərsiniz. 224 nömrəli məsələ. Kosinus pi bölünsün 2 minus alfa vursun sinüs alfa minus kosinus kvadratı 3 pi bölünsün 2 alfa plus alfa plus 3 tangens 4 pi plus alfa vursun kotangens pi plus alfa ifadəsinin qiymətini hesablayın. Kosinus pi bölünsün 2 olduğuna görə adı dəyişir. Sinüs. 90 dərəcədən 2 olduğuna görə işarə müsbət vursun sinüs alfa. Minus. Kosinus kvadratı. Kvadrat olduğuna görə işarə fərqi yoxdur. Minus olduğu kimi qalacaq. Adama 3 pi bölünsün 2 olduğuna görə dəyişəcək. Yəni sinüs kvadratı alfa olacaq. Plus.
3 tangens 4 pi olduğuna görə adı dəyişməyəcək. 3 tangens alfa kimi qalacaq. İndi işarəsinə baxaq. Pi, 2 pi. 3 pi, 4 pi. 4 pi bax gəlib bura düşür. 4 pi plus alfa, yəni birinci rüb. Birinci rüb də işarəsi müsbət. İşarə olduğu kimi qalacaq. Vurulsun. Kotangens pi olduğuna görə adı dəyişməyəcək. Alfa. Kotangens pi plus alfa. 3-cü rübə düşür. Bax bura. Pi buradır. 3-cü rübə düşdüyünə görə. 3-cü rübə düşdüyünə görə işarəsi müsbət olacaq. Bu şəkildə. Bərabər. Bu sinüs kvadrat alfa verir. Müsbət. Bu da mənfi. Bunlar bir-birinə islah olundu. Tangens alfanı kotangens alfaya vursaq 1 alırıq. Yəni tərs funksiyalardır. 3 vurulsun 1 bərabər 3. Doğru cavabımız olur 3. 225-226-da bu tipdə məsələdir. 227 nömrəli məsələ. Yenə mənim vərəqim doldu. Növbəti yeni bir vərəq götürüm. 227. 8 kosinus 2 minus 3 sinus 2 kotangens 2 funksiyasının ən böyük tam qiymətini tapaq. Tapaq. Kotangens 2-si aça bilərik. Açaq. 227-də. Nə cür aça bilərik? 8 kosinus 2 minus 3 sinus 2 olduğu kimi yazaq. 3 sinus 2 kotangens 2-si yazıram ki, kosinus 2 bölünsün sinus 2 bərabər. Sinus 2-lər bir-birinə iştirak edəcək. 8 kosinus 2 minus 3 kosinus 2 bərabər 5 kosinus 2 aldıq cavabda. Ən böyük nə deyir? Tam qiymətini tapın. İndi baxın. Nə edirik biz burada? Ən böyük tam qiymətini tapın. 5 kosinus 2. Kosinus funksiyası mənfi 1 və 1 aralığında qiymətlər aldığını bilirik. Düz deyilmi? Amma burada bir şey var. Ona biz fikir verməliyik. Yəni, bunu ötüb keçməyimiz əslində düzgün olmazdı. Nədir? Kotangens x funksiyasına burada biz fikir veririk. Kotangens x funksiyası qiymətlər çoxluğuna həmişə bu tipdə verilirsə, yəni mütləq biz fikir verməliyik. Bunun funksiyanın qiymətlər çoxluğu pk və p plus pk, burada k daxildir, z olduğuna görə bu funksiya, yəni əslində bu olmalıdır, olmasaydı, yəni bax burada tangens x funksiyası olmasaydı, olası idi 5-dir də. Bir dəfə mənfi 1-ə vururuq, mənfi 5, bir dəfə müsbət 5-ə vururuq, müsbət 5, olası idi. Amma burada kotangens olduğuna görə, yəni pk və pi plus pk arasında aldığına görə parça şəklində olacaq. Mənfi 5, 5. Bizə nə soruşur? Ən böyük tam qiymətini soruşur. Ən böyük tam qiyməti 5 ola bilməyəcəyinə görə olacaq doğru cavab 4. 228 də bu tipdə məsələdir. 229. Sinus pi plus alfa. Sinus pi plus alfanı ən böyük və ən kiçik qiymətlərin cəmini tapın. İlk öncə sadələşdirək. Sadələşdirmə aparmamış, yəni heç bir şey demək olmaz. Sinus pi plus alfa. Deməli 200 neçəyə baxırıq biz? 229-a baxırıq. Hə. Sinus pi plus alfa. 180 dərəcə. 180 dərəcədən üzərinə hər hansı bir bucaq gəlibsə, deməli bu 3-cü rüb bucaqdır. 3-cü rübdə sinusun işarəsi mənfi. Mənfi sinus alfa. Kosinus. Kosinus 270 dərəcə plus alfa. Deməli 4-cü rübün bucağıdır. 4-cü rübdə 4-cü rübdə kosinusun işarəsi müsbətdir. Ona görə işarə adı isə dəyişəcək. 3 pi bölünsün 2 olduğuna görə. Plus sinus alfa. Plus 6 sinus kubu alfa plus 1. Sinus alfalar bir-birinə islah edəcək. Bu da qalacaq 6 sinus kubu alfa plus 1. Nə deyir? İfadənin ən böyük və ən kiçik qiymətlinin cəmini tapın. Mənfi 1-1 yenə aralığında qiymətlər aldığına görə mənfi 1, 1 aralığında 6 vurulsun mənfi 1-in kubu mənfi 1 plus 1 bərabər mənfi 6, mənfi 5. Bir qiymətin yerinə qoysaq 6 vurulsun 1 plus 1 bərabərdir. 6, 6-ın üzərində 1 gəlsə 7. Deməli, qiymətlər çoxluğu funksiyanın mənfi 5, 7 olacaq. Nə deyir? Ən böyük və ən kiçik qiymətlərin cəmini tapın. Ən kiçik qiyməti mənfi 5, ən böyük qiyməti 7. Bərabər də olacaq doğru cavab 2. 229 doğru cavab 2. 230-da bu tipdə məsələdir. 231. Kotangens kvadratı alfa bərabərdir. Yox, kotangens alfa bərabər 3-də 1 olarsa, 12 minus 10 sinus kvadratı alfa. Sinus kvadratı alfa ifadəsinin qiymətini tapın.
Biliriz ki 1 plus kotanjens kvadratı alfa beraberdir. 1 plus 1 plus sinüs kvadratı alfaya beraberdir. Hardan bilirik? Bakın. Bu nesi nəzərə almasaq? 1 plus kotanjens kvadratı alfanı atsaq kosinus kvadratı alfa bölünsün sinüs kvadratı alfaya beraberdir. Bərabər. Sinüs kvadratı alfaya ortak məxrəc gətirsək sinüs kvadratı alfa plus kosinus kvadratı alfaya beraber olar. Kosinus kvadratı alfa. Sürət bizə 1-i verəcək. 1 bölünsün sinüs kvadratı alfa. Görürsünüz? 1 plus deməli kotanjens kvadratı alfa bizə verdi. 1 bölünsün sinüs kvadratı alfa. Yenə yazıram. 1 plus kotanjens kvadratı alfa bərabər 1 bölünsün sinüs kvadratı alfanı verdi. Və kotanjens alfanın 3-də 1 olduğunu verib də bizə. Düz deyilmi? Deməli kvadrat bu da 1 bölünsün sinüs kvadratı x tapa bilərik. Bərabərdir. 1 üstə gələk. Kotanjens alfa 3-də 1 isə kvadrat olacaq 9-da 1. Bərabərdir. 1 tam 9-da 1, 9-da 10-a bərabər olacaq. Onda sinüs kvadratı alfa bərabərdir. Sinüs kvadratı alfa bərabərdir. 10-da 9. Baxın bu şəkildə. Almış olaraq. Bizə nə soruşur? 12 minus 10 sinüs kvadratı alfa bərabər. 12 minus sinüs kvadratı alfanın yerinə 10-da 9 yaza bilərəm. 10 vurulsun 10-da 9. Onlar ixtisar gedəcək. 12-dən 9 çıxsaq, yerdə qalacaq 3. Doğru cavab olacaq 3. 232 də bu tipdə məsələdir. Özünüzü rahatlıqla həll edə bilərsiniz. 233 nömrəli məsələ. 233 nömrəli məsələdə deyilir ki, 3 kosinus kvadratı 8. 3 kosinus kvadratı 2 minus kosinus 2 kis minus 1 ifadəsinin ən kiçik qiymətini tapın. Bu ifadənin ən kiçik qiymətini tapmaqdan ötürü dərəcəni aşağı salma düsturundan istifadə etməliyik. Nə cür dərəcəni? Dərəcə aşağı salma düsturu hansıdır? Kosinus kvadratı 2 bərabərdir. Kosinus kvadratı 2 bərabərdir. 1 plus kosinus 2 kis bölünsün 2 düsturundan istifadə edirik. Edək. Onda 3 kosinus kvadratı x isə 3 vurulsun 1 plus kosinus 2x bölünsün 2 minus kosinus 2x minus 1 bərabər. Hər tərəfi 2 ortak məxrəc gətirsək 3 plus 3 kosinus 2x minus 2 kosinus 2x minus 2 almış olaraq bərabərdir. 3 plus müsbət mənfi qalacaq burada kosinus 2x minus 2 bölünsün 2 şəklində. Almış oluruq. Daha doğrusu 2-də 3, də, yəni daha belə açıqlama hər tərəfə yəni 2-yə bölsək, 2-də 3 plus 2-də 1 kosinus 2 kis minus 1 şəklində almış oluruq. İndi biz bunun nə inirik? Nəyə soruşur? Ən kiçik qiymətini soruşur. Bunu da sadələşdirə bilərik də. 2-də 3, 2-də 1-in yerinə 2-də 2 yazsaq, deməli alırıq burada 2-də 1 plus 2-də 1 kosinus 2-kiz. Ən kiçik qiymətini soruş. Kosinus mənfi 1, 1 arasında qiymətlər aldığına görə bir dəfə mənfi 1 qiymətin yerinə qoyuruq. 2-də 1 vurulsun, 2-də 1 vurulsun, mənfi 1 bərabər 0, mənfi 1. İndi müsbət 1-də isə bərabərdir. 2-də 1 plus 2-də 1 bərabərdir. Bir qiyməti alacaq. Deməli, ən böyük qiymətini tap, ən kiçik qiymətini soruşur. Ən kiçik qiyməti 0 olacaq. Doğru cavab 0. 234 də bu tipdə məsələdir. Dərəcənin aşağı salma düsturundan istifadə edirsiniz. K parametrin 235. Maraqlı məsələ. K parametrinin hansı qiymətlərində kosinusun üstü 6, kosinus üstü 6, 4 kis, plus sinus 6, 4 kis bərabərdir. 1 minus 3 bölünsün k, sinüs kvadratı k ikiz. Bərabərliyi eyni olar. Bərabərliyin k parametrinin hansı qiymətlə doğru olduğunu tapmaqdan ötürü biz mühüm eynilikləri bilməliyik. Baxın, kosinüs kvadratı 2 ikiz plus sinüs kvadratı 2 ikiz bərabər 1 olduğunu bilirik. Düzdür mü? Bunun hər tərəfini 6-dırsa deməli hər tərəfin kuba yüksəldir. Kuba yüksəldir. Onda kosinüs üstü 6 2 ikiz plus sinüs üstü 6, 2 kis, plus 3, 3, kosinüs üstü 4, 2 kis vurulsun, sinüs kvadratı 2 kis, plus 3, sinüs üstü 4, 2 kis vurulsun, kosinüs kvadratı 2 kis və bu 6-sını da sinüs altında yazmışam. Bərabər 1. Burada, bu ikisini olduğu kimi yazaq, kosinüs üstü 6 2 kis üstə gələk
sinüs üzerinde 6 çıkıyız. Plus. Her birinde bak bu ikisinin her birinde 3 kosinüs kvadratı çıkıyız. Sinüs kvadratı çıkıyız. Vurgu iştirak edir. Çıkıyız. İştirak edirse burada kalacak. Kosinüs kvadratı ikiz. Plus sinüs kvadratı ikiz. Beraber 1. Bu zaten bize 1 verecek. Onu da kalır çeyi bizde yerde. Kosinüs de 6 çıkıyız. Plus sinüs de 6 çıkıyız. Plus 3 kosinüs kvadratı çıkıyız. Vurulsun sinüs kvadratı çıkıyız. Beraber de 1 almış olur. Onu da buradan kosinüs de 6 çıkıyız. Plus sinüs de 6 çıkıyız. Beraber de 1 minus 3 kosinüs. Yani bu ifadenin beraberliğini sağ tarafına geçirelim. Kosinüs kvadratı çıkıyız. Plus sinüs kvadratı 2x. Bu şekilde almış olduk. Aha, ne inir sonra? Sonra daha doğru sonra ne inebiliriz? Kosinüs 6 kız üstü 6 kız çıkız plus sinüs üstü 6 çıkız. Bak bu ifade aldık. Bu ifadeni aldığımız bak bu ifadeni burada yerine yazırıq. Bak burada bize verilmiş ifade yerine yazırıq. Yani bize ne verilib? Kosinüs üstü 6 çıkız plus sinüs üstü 6 çıkız beraberdi. 1 minus 6 bölünsün k. 1 minus 6 bölünsün k. Aha. 1 minus 6 bölünsün k. Sinüs kvadratı k2. K2 şeklinde verilib bize. Aha. Aldığımız bu ifadeni bilmiyorsunuz. Elə bir harca səhv eləyəmək. 235 deyib 236-nı yazam elə bir. Qarışdırdım mən biraz. 1 bölünsün 3 bölünsün k olmalıdır. Burada 3 bölünsün olmalıdır. 3 bölünsün k olmalıdır. Doğru. İndi bax düz oldu. Bu ifade əvəzinə bu ifadəni yaza bilərəm. 1 minus 3 kosinus kvadratı 2x plus sinüs kvadratı 2x bərabərdir. 1 minus 4'te 3 sinüs kvadratı k2. İndi birler birbirine islah edəcək. Burada kaldı. Sinüs kvadratı 2x minus 3 kosinus kvadratı 2x bərabərdir. Mənfi 4'te 3 sinüs kvadratı k2 almış oluruq. Deməli, mən burada yine səhvə yol vermişəm. Çox üzr istəyirəm. Vaxtınızı aldım həqiqətən bu səhvlərlə. 3 kosinus kvadratı çıxıq vuraq olmalıdır. Bax, burada vurmadı. Bu eybəcər xəttimi mən oxuya bilmirəm. Ümid edirəm siz oxuya bilərsiniz. Yəni düşünürəm ki, mən oxuya bilmirəm. Siz necə oxuya bilərsiniz? Amma sözlə deyirəmsə, yəni ümid edirəm başa düşə bilərsiniz. Onu da burada alırıq ki, kosinus üstü 6 çıxıq plus sinüs üstü 6 çıxıq. Çıxıq. Plus, bir dəfəlik yazın. Bunda sadələşdə 4'te 3 sinüs kvadratı 4x bərabər 1 almış olarak. Bərabər 1 alsaq. Onda buradan kosinus üstü 6 çıxıs plus sinüs 6 çıxıs bərabər 1 minus 4'te 3 sinüs kvadratı 4x almış olarak. Daha sonra ne inirik? Verilmiş ifadədə yerinə yazırıq. İfadəmizdə verilmişdir ki, kosinüs üstü 6 çıxıs plus sinüs üstü 6 çıxıs bərabərdir. 1 minus 3 bölünsün k sinüs kvadratı k2. Baxın görürsünüz k 4 4. Biz bu ifadəni almışıq zaten. Deməli k bərabərdir 4 olmalı idi. 235 cavabı olacaq 4. 236 da bu tipdə məsələdir. Çox asan məsələ 237-də, 238-də bu tipdə məsələlərdir. 239. Əsas yəni gedişatı, həll yolunu bilmək önəmlidir. 239 nömrəli məsələ. 7 alfa minus 4 beta bərabər 810 olarsa sinüs 3 alfa plus 5 beta kosinus 9 beta minus 4 alfa ifadəsinin qiymətini tapın. İlk öncə mənim ağlıma gələn bir fikir, yəni ne inəmək lazım olduğu ilə bağlı. Bu düsturları açmaq olacaq. 7 alfa minus 4 beta bərabər 810. İlk öncə bu 810-u sadələşdirim. Mən ilk öncə bu 810-u sadələşdirə bilərəm. Alfa minus 4 beta bərabər 810. O da bərabər 810 yaza bilərəm ki, 2 vurulsun 360 dərəcə, yəni 2 pi
plus 90 dərəcə şəklində bərabərdir. 4 pi plus 90 dərəcə şəklində yazsam, o da mənə verəcək. Yəni zaten 90 dərəcə. 4 pi nəzərə alınmayacaq, bərabər 90 dərəcə verəcək. Deməli 7 alfa minus 4 beta bərabərdir 90 dərəcə almış oluruq. Sinus indi sinus 3 alfa plus 5 beta, sinus 3 alfa plus 5 beta, kosinus 9 beta minus 4 alfa. Kosinus 9 beta minus 4 alfa bərabər. Sinus, baxın, 3 alfa plus 5 betanı göstərə bilərik. Nə cür? 3 alfa plus 5 beta. Buradan yazım qoy. 3 alfa plus 5 beta. Sinus alfa və kosinus alfa hər ikisinin bucaqları cəmi 90 dərəcəyə bərabər olduğunu bilirik. Onda 3 alfa plus 5 beta minus 9 beta plus 4 alfa bərabərdir 90 dərəcəyə bərabər olacağını alırıq. Onda buradan alırıq ki 3 alfa 7 alfa 3 alfa plus 5 beta 3 alfa plus 5 beta bərabərdir. Deməli 90 dərəcə minus 90 dərəcə plus bunu da bərabərliyin sağ tərəfinə keçirək 9 beta minus 4 alfa. Baxın bu şəkildə. 90 dərəcə olduğuna görə, yəni pi bölünsün 2 olduğuna görə hər tərəfin sinuslayaq. Sinus 3 alfa plus 5 beta bərabərdir. Sinus 90 dərəcə plus 9 beta minus 4 alfa şəklində düşmüş olar. Pi 90 dərəcə pi bölünsün 2 olduğuna görə işarəsi, yəni adı dəyişəcək. Yəni sinus 3 alfa plus 5 beta bərabərdir. Sinus ümumiyyətlə 90 plus 2-ci rübün bucağı olduğuna görə işarəsi müsbət olacaq. Sadəcə olaraq adı dəyişəcək. Kosinus 9 beta minus 4 alfaya bərabər oldu. Deməli biz buradan alırıq ki, sinus 3 alfa plus 5 beta kosinus 9 beta minus 4 alfaya bərabərdir. Düzdür. Deməli bunlar ikisi bir-birinə bərabər bucaqlar imiş. Onda bir-birinə iltisaq edə bilərlər. Bərabərdir. Doğru cavab alacaq. 1. Ümid edirəm başa düşdünüz. Keçid alırıq uyğunluqlara. 240 nömrəli misal. Uyğunluğu deyil, müəyyən edin. Müəyyən edək. Kosinus alfa. Birinciyə baxaq. Birinci deyil, kosinus alfa. Birinci zaten kosinus alfa, kosinus alfaya bərabər olacaq. Düzdür mü? 1C. 1C mütləq var. İndi ikinci, başqa nə ola bilər? Baxın, məsələn, sinus 5 pi bölünsün 2. Minus alfaya baxmaq istəyirəm. 5 pi bölünsün 2, yəni pi bölünsün olduğuna görə adı dəyişəcək. Kosinus. 5 pi bölünsün 2, deməli 90, 450. Sinus 450 dərəcə deməkdir. Baxın, sinus 450 dərəcə 360 bura düşürsə, deməli, hər üzərindən 150 dərəcə. Bax, bu ikinci rübə düşəcək. Ondan da bir hər hansı bir bucaq çıxsaq, birinci rübə düşəcək. Deməli, İşarəsi müsbət olacaq. Sinus 1-ci rübə müsbət aldığına görə müsbət qiymət olacaq. Kosinus alfa. Deməli, sinus 5 pi bölünsün 2 minus alfa bizə kosinus alfanı verir. Deməli, olacaq 1, S, həm də Y. İndi 2-yə baxaq. Mənfi kosinus alfa. Mənfi kosinus alfanı nə zaman alır? Baxın, kosinus pi plus alfa var burada. Düz deyilmi? Birin qabağına yazaq. 1, S, Y. İndi ikinci. Mənfi kosinus alfa. Kosinus pi plus alfaya baxaq. Kosinus pi olduğuna görə adı dəyişməyəcək. 180-in üzərinə hər hansı bir bucaq gəlinir deyə pi plus olduğuna görə 3-cü rüb, 3-cü rübdə kosinus işarəsi mənfi. Deməli, mənfi kosinus alfa olacaq. 2, D variantı ödəyir. 3-cüyə baxaq. Kotangens alfa. A variantına baxaq. Kotangens pi plus alfa. Kotangens pi plus alfa pi olduğuna görə adı dəyişməyəcək. 180 üzərinə hər hansı bir bucaq gəlindiyinə görə 3-cü rüb, 3-cü rübdə kotangens işarəsi müsbət. Deməli, bu ifadə kotangens alfaya bərabər olacaq. B variantı ola bilməz, çünki adı dəyişir. Görürsünüz, B variantını çıxırıq. Bu olacaq tangens alfa. Hətta mənfi tangens alfa. 90 dərəcənin üzərinə gəlib 2-ci rübə. 3 də oldu A variantı. 242. Uyğunluğu müəyyən edin. 3 sinus kvadratı, 2 plus 4. Bunun həm ən böyük qiymətini tapaq, həm ən kiçik qiymətini tapaq. Birincidə, y kvadrat olduğuna görə 0 qoyuruq. 3 vurulsun 0 plus 4 bərabər 4. Və bir də 1 qiymətini qoyuruq. Y 1. 3 vurulsun 1 plus 4 bərabər 7. Deməli, ən böyük qiyməti 7, ən kiçik qiymət 4-dür. Bəli, tapdıq. Ən kiçik qiyməti 4. 242.
143'te bir D variantı. İndi ikinciyə baxaq. 3 kosinus, çıxısımız 17 plus 3. Kosinus mənfi 1, 1-də qiymətlər aldığına görə ilk öncə mənfi 1 qoyaq. 3 vurulsun mənfi 1, plus 3 bərabər 0. Və müsbət 1 qoysaq, 3 plus 3 bərabər 6. Ən böyük qiyməti 6, ən kiçik qiyməti 0-dır. 2, A və C. Ən kiçik qiymətini 0 aldıq, ən böyük qiymətini aldıq 6. Deməli, A getdi, C getdi, bir də getdi D variantı. İndi 3-cüyə baxaq. Yenə sinus mənfi 1-1 aralığında qiymətlər aldığına görə ilk öncə müsbət 1 qiymətini qoyaq. 4 minus müsbət 1 qoysaq 1 bərabər 3, deməli ən kiçik qiyməti 3 olacaq. Mənfi 1 qiyməti qoysaq 4 plus 1 bərabər 5, ən böyük qiymət də 5 olacaq. 3 olacaq B və Y variantı. Bu qədər asan. 343 də bunun kimidir. Keçid alırıq növbəti 244 nömrəli məsələyə. 244 nömrəli məsələdə deyilir ki, funksiyalar üçün uyğunluğu müəyyən edin. Y bərabər sinus 2-z. Y bərabər sinus 2-z. 1. Sinus 2-z. Y bərabər sinus 2-z. Dedik, hansı rübdə artandı, hansı rübdə azalandı. Bunları ilk öncə bunları bilməliyik. Birbaşa mən sizə deyim. Birinci sinus 2-z. Üçüncü rübdə azalan funksiyadır. 1, B variantı. Cosinus 2-z funksiyasına baxsaq. İkinci. Kosinus funksiyası birinci rübdə azalandır və eyni ilə bunu neynəmək olar? Həm də dördüncü rübdə müsbətdir. Bəli, dördüncü rübdə müsbətdir. Bu doğru. 1 deməli oldu B variantı. 2 oldu A və D variantı. Bunları mən də qeyd edeyim. Üçüncü tangens funksiyası olacaq. Üçüncü rübdə müsbətdir. Bəli, müsbətdir. C və ən kiçik müsbət dövrü pi-dir. Bəli, ən kiçik müsbət dövrü pi-dir. C və Y. Çünki biz tangens x-nə verilən funksiyaların dövrünü tapanda pi bölünsün modula yazırıq yadınızdadırsa. Ona görə ən kiçik müsbət dövrü olacaq pi. 246 nömrəli məsələ. Uyğunluğu müəyyən edin. Edək. Və nəhayət ən sonuncu 248 funksiyalar üçün uyğunluğu müəyyən edin. Birinci funksiyaya baxaq. Baxın, birinci. Y bərabər pi plus arc sinus x. Arc sinus x funksiyasının qiymətlər çoxluğu, təyin oblastı, öncə təyindən başla. Təyin oblastı mənfi 1 və 1 qiymətlər çoxluğu isə, y isə mənfi pi bölünsün 2 və pi bölünsün 2 aralığında olduğundan, deməli bunun... Baxın, nə deyir? Aksinus. Qiymətlər çoxluğu mənfi pi bölünsün 2, pi bölünsün 2 yoxdur. Təyin oblastı isə mənfi 1, 1-dir. 1, B variantı. 1 oldu B variantı və D variantı. Çünki burada pi plus olduğuna görə pi bölünsün 2 və 3 pi bölünsün 2 olacaq. D variantı. Pi plus olduğuma görə oldu. Ha, bu. Normalda mənfi pi bölünsün 2-dir. Hər tərəfə, bax, bu deyilmi? Hər tərəfin üzərinə pi gəlirik. Yəni, belə təsəvvür edin. Pi plus pi bölünsün, pi minus pi bölünsün 2 və pi plus pi bölünsün 2. Burada alacaq pi, müsbət pi bölünsün 2 və 2 ortak məxrəz getirsək, 3 pi bölünsün 2. Pi bölünsün 2, 3 pi bölünsün 2. 1, həm B variantı, həm də D variantı olacaq. İndi keçək 2-yə baxaq. Akkosinus kök altında 2-s. Y bərabər akkosinus 2-sin təyin oblastı. D, Y bərabərdir. Yenə mənfi 1, 1-dir. Bunları biz əzbər bilməliyik. Qiymətlər oblastı isə kök altı olduğuna görə 0, pi arasında olacaqdır. Baxaq indi. Mənfi 1, 1. 2. İndi baxaq. Deyib, akkosinus mənfi 1, 1 mənfi ola bilməz deyə onun qiymətlər çoxluğu 0, 1. Y variantı. Çünki kök altı ifadə var. Ona görə mənfi 1-i götürmürük. Mən ümumiyyətlə bu yazdığım, ümumiyyətlə akkosinus 2-sidir. Burada isə akkosinus kök altı olduğuna görə 0, 1 götürürük. 1, 2, Y variantı. Həm də həmsinin C variantına baxırıq. 0, pi bölünsün 2. Qiymətlər çoxluğu da 0 və pi bölünsün 2 olacaq. Həmçinin C variantı. Üçüncü funksiya. Kök altında arktangens. Ümumiyyətlə, müsbət arktangens. Arktangens. Arktangens üçün qiymətlər çoxluğu, mənfi sonsuzluq, müsbət sonsuzluq, təyin oblastı,
Həmin oblastı mənim sonsuzluq müsbət sonsuzluq qiymətlər oblastı isə mənfi pi bölünsün 2 pi bölünsün 2 aralığında olduğuna görə bu ümumiyyətlə kök altı ifadə olduğu üçün qiymətlər təyin oblastı mənfi ola bilməz. Yəni 0 müsbət sonsuzluq olacaq. 3 də A variantı. Bu qədər əziz izləyicilər. Trigonometrik funksiyalar nəhayət ki sonuna gəldik. Ümid edirəm başa düşmüşsünüzdür. Videonu bəyəndinizsə paylaşmağı, kanalıma abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın.